بسم الله الرحمن الرحیم. سلام سیز عزیز و دیاری الزهرا کانالının izleyenlərinə. من تچ به تچزیم سلام نرام چربلایم معلادن بین الحرمینن حرم سید شهدانن چنارنان حرم گمر الاشیره گمر منیر بنی هاشم ابو الفضل عباس علیه السلامن حرمنین چنارنان سیزلریم سلام نرام و هر تچ به تچزین طرفندن به خوش شنردم دعاگو و نائب زیاریم میلاد حضرت زواد الائمه علیه السلام میلاد دردانه سید شهدام باب الحوائط حضرت علی اسکر علیه السلام میلاد چونه هر تچ به تچزین تبریش دیرم هر تچ به تچزین طرفندن بین سید شهدادن بایرامنق استیرم تا هر تش به تحسین مشولرین برآورده به خیر الیه و همزا بیر برات چربلای معلا روزی و احسان الیه ایام ایام شادی آل الله دیم و اطور چه روایت درده جلب دیم یفرحون لفرحنا و یحزنون لحزننا Bugün Əhl-i Beyt əleyhimussalamın şad olan günüdür. Qabaqdan miladı, məuludı Kəbəm, Əsədullahil Qalib, Əli ibn Əbi Talib əleyhissalamın miladı qabaqdadır. Xoş günlərdir və xoşaqların halına ki, cüzvi Əynəl Rəcəbiyyundandılar. Əynəl Rəcəbiyyundandılar və Bu Rəcəb ayının fuyuzatından eləyə biliblər, istifadə eləyələr. Proqramın bidayəsidir. Səlam verək, Seyyid-i Şəhədayə. Səlam verək, Həzrəti Qəmərül Əşirək, Qəmər Münir bəni Haşim, Əbul Fəzl Əbbas əleyhissəlamə. Ondan sonra qeydaq cələq sizin xidmətsiz. Sallallahu aleyk ya Mevla ya Ebu Abdillah. Esselamu aleyke ebne Resulillah. Esselamu aleyke ebne Emir el Muminin. Esselamu aleyke ebne Fatime Tuzzehra. Esselamu aleyel Hüseyin ve ala Ali ibn el Hüseyin. وعلى أولاد الحسين وعلى أصحاب الحسين يا أبا عبد الله بالان حضرت علي أسكر ميلاد بالاز حضرت زواد الأئمة ميلاد خدمت درزن تبرش ديرم تمام الزهراء kanalının görenlerinin tarafından tebrik ediyorum ve Hər tək və təkçinin tərəfindən sizdən istirəm ta müşkürlərin bərabərdən və xeyr eləyəsiz. Hər tək və təkçinə bir Kərbəla ziyarəti bayramlıq inayət eləyəsiz. Onlar üçün mərizləri var, hacətləri var, müşkürləri var deyim. Balaz Babul Həvayic Həzrəti Əli Əsgərin xatir. Balaz Həzrəti Cəvad ol-əymiyə xatir mərizlərinə şəfa yadil inayət eləyəsiniz. Sallallahu aleyk ya Mevla ya Qəmər ol-əşirəm. Esselamu aleykəm yəbnə əmir el-muminin. Esselamu aleykəm yəbnə əmmul-bənin. Esselamu aleykəm یا قمر منیر بنی هاشم السلام علیک یا قمر الاشیره السلام علیک یا باب الهوائد السلام علیک یا ابا الفضل العباس بله عزیزلر سلام ورده حضرت
سید شهدای حضرت قمر منیر بنی هاشم ابو الفضل عباس علیه السلام، میلاد زواد الائمه و میلاد حضرت علی اصغر علیه ما سلامون چوننده و بایراملیق دا انشاءالله استدق برا اهل بیت علیهم السلام اوزاخ یاخن فرگلمه سیزدم بایراملیق استین حضرت سید شهدادن بایراملیق استین حضرت قمر و منیر بنی هاشم ابو الفضل عباس علیه السلام نن علا و بروی چه میلاد حضرت علی اصغری علا و بروی چه میلاد زواد الائمه علیه ما سلام ده بو طرفتندم علی ابن ابی طالب علیه السلام فاروق اعظم صدیق اکبر علی ابن ابی طالب علیه السلام دشمنینین درچه واصل olan جنودی بیون Maviyənin, yəni Rəcəb ayının 12-si Maviyənin dərəcə vasil olan günüdür ki, bu bayramı da sizlərə təbriş edirəm. Əvvəldə, dər mürədə Maviyə xidmətlərizə bir miqdar söhbət edəyim ki, bülün nə qədər Maviyə xəbis idi, nə qədər Maviyə düşməni elədi. علی ابن ابی طالب علیه السلام نا نگهد دشمنی الادیم پیامبر اکرم صلی الله علیه و آله و سلم نن اهل بیت نن نگهد دشمنی الادیم بو ماویه و نگهد اورینده نفرت واریدی نسبت به اهل بیت علیه السلام نسبت به اسلام و نسبت به پیامبر اکرم صلی الله علیه و آله و سلم Neçə seri bənamələrdə, verilişlərdə, proqramlarda xidmətlərizə ərz eləmişəm ki, cinayəti ki, Maviyə görübdi və nisbət bi Əmir əl-Muminin Əli ibn Əbi Talib əleyhissəlam. Maviyə o zaman ki, hükumət elirdi, minbəri tərbiyyət elədi, molla tərbiyyət elədi, axun tərbiyyət elədi, mamusta tərbiyyət elədi, mufti tərbiyyət elədi. Hala adın hər nə mənə qoysuz, əmma məbəsər tərbiyyət elədi doğran hükumətində ki, cəssinlər minbərlərin üstündə əleyhə əmir əl-muminin Əli ibn Əbi Talib əleyhissəlam danışsınlar. O qədr Əleyhə əmir əl-muminin yalan təbliğ eləmişdilər ta mərdum Əli ibn Əbi Talib əleyhissəlami namazlarında lən elirdilər. 70 il Maviyə bahis olmuşdu ki, Əli ibn Əbi Talib əleyhissəlami namazlarında minbərdə qunutlarında Əli ibn Əbi Talib əleyhissəlami lən eləyələr. Bu, fəqət bir dana az xibasat Maviyə idi. Gəldilər Maviyənin yanına ki, ağa, sən ki, Əli ibn Əbi Talib əleyhissəlamdan intiqam aldın, sən ki, Əli ibn Əbi Talib əleyhissəlamın lənin namazlara gətirdin. Da bəsdi. Maviyə dedi, ta vəxti ki, Peyğəmbərin adı məzənələrdən gəlir, ta zamani ki, Əşhədu ənnə Muhammədən Rəsulullah məzənələrdən eşidilir, mənim ürəyimin otu dayanmayacaqdır. Bu, Maviyə idi. Cəla bir iddə bu Maviyə deyirlər ki, bunlar müsəlmandılar. Bir iddə bunları Maviyəni xal ol müminin bülürlər. Çalan müsəlmanlıqları sabit olmayıbdır. Oradan mümin olubla da Allahu ələm. Bu cinayətləri, neçə dana cinayətləri üçün Maviyə mürtəkib olubdur. Və amma milad Həzrət Cəvad ul-Əyyimə, milad Həzrət علی اصغر علیه ما سلام ده برنامه در مورد
حضرت امام جواد علیه السلام روایت انشاءالله باشلیاخ. امام محمد تقیم جواد الائمه علیه السلام buyurur, İnsanların ölümü به خاطر بوید چی معصیت و جناهلاری تخته. انسانlar معصیت و جناها جرم تختر دنیادن جدیلر تا اجلی چی اولارن دالسنا جلیر. طبیعی ölümünün dünyadan az gedirlər. İnsanlar için öz ətraflarına niçi eləyə, yaxçılıq eləyə, ehsan eləyə, onun ömrü uzun olar. Yəni, onlar için cavanmərc olurlar, onlar için tez dünyadan gedirlər be xatir məsiyyət və günahlarıdır. حضرت علی ابن موسی رضا علیه السلام روایتی buyurur در مورد حضرت جواد الائمه که buyurur bu mauludi چه dünyaya geldi İslam'a Şiyelere bir porbereket bir mauluddu چه dünyaya gelipti. İmam Rıza aleyhisselam Hazreti Cevadul Eymem aleyhisselamın moğludun porbereket bilir Şiyelere, porbereket bilir İslam'a. Ve vaken de İmam Cevad aleyhisselam porbereketti. Onlar için müşrileri var, hazretleri vardı, boşları vardı. Təvəssül olurlar Həzrəti İmam Cavad əleyhissəlamə və öz hacətlərin İmam Cavad əleyhissəlamdan alırlar. Məfatihul cinanda əmali müştərək mahi mübarək Ramazanda Seyyid ibn Tavuz Həzrəti İmam Cəfər Sadiq əleyhissəlamdan və İmam Musa Kazım əleyhissəlamdan rivayət edir ki, Hər namazdan sonra duayı mahi Ramazanda belə oxuruq ki, Xudaya, bar pərvərdigara, bizə Beytul Həramın ziyarətin bizlərə nəsib elə. Xudaya, bizlərə tulani ömr ver ta sənin bəndəliğini yerinə gətirək. Hala, Bir teydad Allah'tan ölüm istirlər, bir teydad Allah'tan az ömrü istirlər ki, bu qəbul olan bir şey deyil. Rivayat-i ki, dər mord əhl-i beyt əleyhissəlam bizlərə yetişib. Rivayat-i ki, dualar-i ki, məfatihul cinanda var, ayat-i Qur'an-i ki, varımızdır. Bu, tulani ömr Allah'tan istirik bi xatirim. Bəndici. Hala bir teydad insanlar da Allahdan tulani ömr istirlər. Şimdi xidmət dərzə ərz eləyəcəm. Yahudular, Məsihilər, Quranda Allah buyurur ki, bunlar məndən tulani ömr istirlər və xəbi istirlər. Dünyalarına, dünya malına və ömrlərinə xəbi istirlər ki, onda inşallah xidmət dərzə indi ərz elirəm. Sure-i Bəqara ayə 96 Peyğəmbərə buyurur ki, bilirsiniz ki, Yahud öz həyatına, öz maddi qəziyyələrinə hərisdirlər. Məxluqların içində Yahud maddılarına və öz həyatlarına xəbisdilər. Hətta müşriklərdən. Müşriklər nə qədər xəbisdilər? Yahud müşriklərdən də xəbisdilər. Həm ömrülərinə, həm qəziyyəyə maddılarına. Ki, bunu da bilmirlər ki, Yahudular arzu elirlər, min il ömr eləsinlər. Xudavəndi Mütəal buyurur, əgər də bunlar min ildə ömr eləyələr, onların
Onlar Allahın əzabından rəha olmayacaqlar. Və Xudavənd Mütəal onların kirdarına, onların rəftarına agahdır və onların kirdarını görür. Bu Surə-i Bəqərə ayə 96 idi, xidmətlərinizə ərz elədim. Və amma qaləm İmam-ı Cəvad əleyhissəlam ki, buyurur, insanların ölümü çoxdər bi xatir məsiyyət və günahlarıdır ta bu iki onların təbii ölüm gələ suraqlarına, onların əcəlləri yetişəm bi xatir günahları tez dünyadan gedirlər. İnsanlar için öz ətraflarına niçi eləyəm, öz ətrafiyanlarına ehsan eləyəm, Xudavənd-i Mütəal onun ömrün uzun eləyər. İmam Sadiq əleyhissəlam rivayəti ki, əlimizə yetişib, buyurur, mərdum bi xatir bu iki çoxdər ömr eləyələr, gərəh ehsan eləyələr, nikukari eləyələr öz zindəcanlıqlarında və Xudavənd onların günahlarını bağışlar və onlar əcəli təbii ilə dünyadan gedərlər. Hər kəsi ki istir uzun ömrü olsun, gərəh niçi eləsin, yaxçılıq eləsin, ehsan eləsin və ta mərc təbii ilə əcəli ki varid ondan dünyadan gəlsin. Ayə 11 sure İbrahim buyurur, istiğfar o için tez tövbe eder, istiğfar eder, Xudavənd Mütəal onun ömrün uzun eder. Cenab İmam Sadiq əleyhissəlamdan xidmətlərizə rivayəti ərz edeyim. Heç şeyin təsiri uzun ömrüdə bir əndazəyə seleyi rəhm dəyir. Heç şey misli seleyi rəhm ömrü insanı uzun eləməz. Yəni seleyi rəhm bir moriddir ki, adamın ömrü uzun olar. İmam Rıza əleyhissəlam buyurur, tebəsa bir şəxsin 3 il ömründən qalır. 3 il ömründən baqi qalır. Yəni 3 ildən sonra dünyadan gedəcəkdi. Amma bi xatiri seleyi rəhm Allah onun 3 ilin 30 il elər. Seleyi rəhm çox dinimizdə tövsiyə olunubdur ki, seleyi rəhm eləyin. Gedin görüşə, gedin bir-birinizin halınızdan baxəbər olun. Seleyi rəhm adamın ömrün tulani elər. Adamın 3 il ömründən baqi qalsa, bu 3 il Allah bu 3 il elər 30 il. Rəsulü Xuda sallallahu aleyhi və aleyhi və səlləm buyurur, bir şəxsi ki, müsliminin umurun öhdəsinə alıbdır və onun rəftarı, mənişi yaxçıdır. Mərdum onu təyid edir. Xudavənd onu məhəbbətin salar mərdumun ürəyinə. Və əgər o şəxs ədalətlə rəftar eləyə, Xudavənd Mütəal onun ömrün tulani eləyər. Cenab-ı bir ayrı rivayət xidmətlərizə ərz edeyim. Buyururlar, xoşa o şəxsin halına ki, öz atasına və anasına yaxçılıq eləyir. Hər kəs için atasına, anasına yaxçılıq eləyir, Xudavənd Mütəal onun ömrün tulani elər. İmam Sadiq əleyhissəlam buyurur, hər kəs öz ailəsinə, öz uşaqlarına yaxçı rəftar eləyə, xoş rəftar eləyə öz ailəsi və uşaqları ilə Xudavənd Mütəal onun ömrün tulani eləyər.
امیر المومنین علی ابن ابی طالب علیه السلام از شخصی زندجانلığında buyurur. O zaman ki mən varid ev oluram. Hazreti Zehra selamullah aleyhani mənə bir dana baxışla baxırım, mənim tamam qüssələrim, qəmlərim ürəyimdən eşiyə tökülür. Təbii idi ki, vaxtı insanın ruhu aram olsa, onun ömrü uzun olar. Resulü Xuda sallallahu aleyhi ve aleyhi ve sellem buyurur, o şəxsi ki, sədəqə veririm, Allah yolunda sədəqə veririm, həm onun ömrü uzun olar və özü də pis ölümlərlə dünyadan getməz. Yəni, mərc təbii ilə dünyadan gedər. İmam Rıza aleyhisselam nəql edir İmam Sadiq aleyhisselamdan ki, buyurur, pis işlərdən fitnə salmaqdan uzaqlaşın. Niyə ki, fitnə salmaq, pis işlər adamın ömrün azaldar və Xudavənd-i Mutal ona ömrün azaldar və yaxçı işlər müqabilində adamın ömrün tulani elər. Cənə İmam Sadiq əleyhissəlam buyurur, hüsn-i xulq bais olar tam şəhrilər abad ola və ömrülər uzun ola. Bu neçə dənə rivayət idi dər mürid ömrün uzun olması ki, bə xatirə bu ki, Allaha bəndəci eləyək. Pəs oldu birim, seleyə rəhm, ata, aniyə, niçi eləmək, ehsan eləmək, niçi eləmək mərduma və namazı uzun qılmaq, qəzanı aram çeynəmək və əhlü əyalə niçi və yaxçılıq eləmək. Bərnaməmiz qutuldu. Cənə bayramları hər təşbə təcizə təbrik ərz edirəm. Allahumma əccil və liyəkəl fərəd, ya əli mədəd.